Necə olur ki, bu müharibə aparlanda, gedib döyüşəndə bu uşaqlarına heç kim maraqlanmırdı. Həmçə çıxışlarında etdiyin gün bunlara uşaqlığı verilmədiyi halda bunlar 18 yaşına çatanda aparırlar müharibəyə, döyüşə, o saat gözə görünür bu insanlar. Amma müharibədə qələbə çalıb qayıtmış insanlar, həm hansı ki o qazilərimiz, bunlar gözə görünmür. Qaziləri elə həddə çatdırıblar ki, onlar şikayət edir. Görürlər ki, bu ölkədə onların səsinə səs verən yoxdur. Bu sözləri Kanal 13-ə müsahibəsi zaman şair Yaqub Məğrur söyləyib. Müharibədən qələbə ilə qayıtmış insanlar, qazilər gözə görünmür. Onlar küçələrə çıxıb hayqırırlar. Qazilər küçəyə çıxmalı deyil. Şəhid ailələrini və qaziləri incidən məmurlardan 5-i cəzalandırılsa, digərlərinə dərs olar deyə o bildirib. Necə olur ki, bu müharibə aparlanda, gedib döyüşəndə bu uşaqlarına heç kim maraqlanmırdı. Həmçə çıxışlarında etdiyin gün bunlara uşaqlığı verilmədiyi halda bunlar 18 yaşına çatanda aparırlar müharibəyə, döyüşə, o saat gözə görünür bu insanlar. Amma müharibədə qələbə çalıb qayıtmış insanlar, həm hansı ki o qazilərimiz, bunlar gözə görünmür. Bunlar hətta çıxırlar küçəyə hayqırırlar. Sosial Təminat Nazirliyinin qapısını sındırırlar. Amma orada, mən orada bilmirəm o adamın adı nədir, bir adamın qoltuğunda paka. Prezident aparatın qarşısına insanlar şikayət üçün gedirlər, o adam orada peyda olur. Müdafiə Nazirinin qabağını bütün sosial şəbəkələrdə mən görürəm ki, bu bir ağbaş bir insandır, adım bilmirəm. Qoltuğunda da papka, narahat olma üzrə gəlin içəri, sizi qəbula salıb, əkin, bu iş düzəltmək deyil. Bu belə olmamalıdır. Qazilər nə üçün küçəyə çıxmalıdır? İlk növbədə şəhid ailələri təmin olunmalıdır. Hətta indi şəhid ailələri çıxıblar yenə də küçələrdə qadın feylaqları, onu da dubikan altına salıb döyə-döyə aparırlar ki, gəlin gedək prezident aparatına, aparırlar oradan da yola verirlər, çıxır gedir. Amma indi son vaxtlar görürsən ki, həmin xanımlar yenə küçəyə çıxanda deyirlər ki, biz getmirik, sizin apardığınız o həmin qəbul şöbəsindən biz dəfələrlə keçmişik. Bizi aparırlar orada, bizə sözlər verirlər, çıxıb gedirik, yenə də heç bir iş görünmür faktik olaraq. Yəni, bu baxımdan Respublikada ölkə prezidenti bunların hamısına son qoymalıdır. Bu prezidentin bir dənə fərmanı ilə və yaxud sərəncamı ilə işlər hamısı nizamlana bilər. Həmin bu şəhid ailələrini, küçəyə çıxan qaziləri, incidən bu dövlət məmurları bir 5 nəfəri gidib cəzalandırılsa ki, siz qazilərə niyə fikir vermədiniz, bunların şikayətini niyə təmin etmədiniz? Yəni, yuxarıdan bunlara gidib cəza tədbiri görülməlidir ki, digərlərinə də görk olsun. Ki, digərlərdə incitməsinlər cəmadı. Görün, qazilərimiz nə hala həddə çatdırılıb ki, insanlar dəfələrlə çıxırlar, qazilər şikayət edirlər. Sonra da görürlər ki, yəni bu respublikada bunların hainə səsinə səs verən yoxdur.